uğrunda ölen varsa vətəndir. Bəli, bu həqiqətən də belədir. Tarix uzunu Azərbaycan öz torpaqlarını işğalçılardan, mənfi düşmənlərdən qorumaq, işğal altında olan torpaqlarını azadlığa çıxarmaq uğrunda mübarizə aparıb. Bu yolda çox igidlərini şəhid verib. Bu şəhidlərdən biri də Polad Həşimovdur. O, 2 yanvar 1975-ci ildə Qəbələ rayonunun Vərdam qəsəbəsində anadan olmuşdur. Orta təhsilini Sumqayıt şəhərində başa vuran Həşimov, Heydər Əliyev adına Ali Hərbi Məktəbini bitirmişdir. Aprel döyüşlərində göstərdiyi qəhrəmanlığa görə o, 2-ci dərəcəli vətən xidmətə görə ordeni ilə General-mayor Polad Həşimov 2020-ci il iyulun 14-də Tovuz istiqamətində başlayan şiddətli döyüşlər zamanı şəhid olmuşdur. Bununla da Polad Həşimov, İsmət Qayıbov və Məhəmməd Əsədovdan sonra 1988-ci ildən etibarən davam edən Qarabağ müharibəsində şəhid olmuş 3-cü Azərbaycan generalı oldu. Yaşadı ər kimi, öldü ər kimi. İndi də adını el əzizləyin. Şəhid məzarları əskərlər kimi yenə komandir tək səni gözləyin. Mənfur düşmənlə mübarizədə Muradil, Mübariz, Raqub, Polad kimi necə iqid olurlardı. Amma düşmən bilsin ki, biz güclü, torpağımız uğrunda uşaqdan böyüyən hamımız bir nəfər kimi savaşmağa hazırıq. Və düşmən bunu da unutmasın ki, generalı cəhədə şəhid olan xalqın qələbəsi uzaq deyil. Ədalət bizlədir, bizimdir zəfər. Daim inanmışıq biz həqiqətə. Vətənin yolunda ölən şəhidlər ölmür, qovuşurlar əbədiyyətə.